Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər. Hər birinizi salamlayıram. Bugün mən sizlər üçün özümün İzahlı Riyaziyyat 2022-ci il kitabımdan yaş məsələlərinə aid növbəti video izahımı təqdim edəcəm. 16-cı sualda qalmışdıq ötən video dərsdə. İndi 17-ci sualımıza baxaq. Aynurun 23, Nuranın 7 yaşı var. Neçə il sonra Aynur Nurandan 3 dəfə böyük olar? Deməli, yazaq. Aynur yaşı 17. 23. Nuranın yaşı isə 7. X ildən sonra bilmirik. X ildən sonra Aynurun yaşı olacaq 23 üstəqələ X. Nuranın yaşı olacaq 7 üstəqələ X. Aynur Nurandan 3 dəfə böyük olacaq. X ildən sonra. Yəni Aynurun yaşı 23 üstəqələ X. Bərabərdir. Nuranın yaşını vururuq 3-ə. 3 vuraq, 7 üstəgələk, 2 x. Təlliyimizi qurduq. İndi həll eləyək. 23 üstəgələk, 2 x. Bərabərdir 21 üstəgələk, 3 x. Buradan da təlliyi həll etsək. 3 x minus 2 x. Bərabərdir 23 çıxsın 21. Alınır 2 x bərabərdir 2-yə. X bərabərdir 1. Cavabımız eləyir 1. A variantı. 18-ci sual. Qız anasından 3 dəfə kiçikdir. 12 ildən sonra ana qızından 2 dəfə böyük olacaq. Qızın 2 il sonraki yaşını tapın. Yazaq. Qız. Yazaq. Ana. Qız anasından 3 dəfə kiçikdir. Ananın yaşı qızdan 3 dəfə çoxdur. Yəni qızın yaşı olacaq 2 qız, ananın yaşı olacaq 3 qız. 12 ildən sonra deyir ki, ana qızından 2 dəfə böyük olacaq. 12 ildən sonra qızın yaşı olur x üstəgələk 12, ananın yaşı olur 3x üstəgələk 12. Ana qızından 2 dəfə böyük olacaq. Yəni 3x üstəgələk 12 bərabərdir qızından 2 dəfə böyüksə 2 vuraq x plus 12. Buradan alınır 3x üstəgələk 12 bərabərdir 2 qız üstəgələk 24-ə. Buradan alınır 3 qız minus 2 qız bərabərdir 24 çıxaq 12. Alınır x bərabərdir 12. Deməli 12 ildən sonra daha doğrusu x-dən biz qızın yaşını işarələmişdik. Qızın 12 yaşı var. Bəs qızın 2 il sonra yaşı neçə olar? 12 üstəgələk 2. Qızın deməli 2 ildən sonra 14 yaşı olar. Düzgün cavabımız Y variantı. 19. Aytənin 19, Nurlanın 8 yaşı var. Neçə ildən sonra Aytən Nurlandan 2 dəfə böyük olar? Yazaq. Aytən və Nurlan. Aytənin indi 19 yaşı var. Nurlanın 8 yaşı var. X ildən sonra Aytənin yaşı olacaq 19 üstəqələk qız, Nurlanın yaşı olacaq 8 üstəqələk qız. Aytən Nurlanın 2 dəfə böyük olacaq X ildən sonra. Yəni Aytənin yaşı 19 üstəqələk qız bərabərdir Nurlanın yaşını vururuq 2-yə. 2 vuraq 8 plus 8-ə. Buradan alınır 19 üstəqələk qız bərabərdir 16 üstəqələk 2 qız. Sadələşdirsək, 2 qız minus 2 qız bərabərdir 19 çıxaq 16-ya. Buradan da x bərabərdir 3. Deməli, 3 ildən sonra Aytən Nurlandan 2 dəfə böyük olar. Düzgün cavab B variantı. 20-ci sual. Muradın 16, qardaşının 7 yaşı var. 2 il sonra onların yaşları fərqi neçə olar? Yazaq. Murad. Bir də yazaq qardaşı. Muradın 16 yaşı var. Qardaşının 7 yaşı var. 2 ildən sonra Muradın yaşı olacaq. 16 üstəgələk 2. 18. Qardaşının da yaşı 7 üstəgələk 2. Bərabər 9. Bunların yaşları fərqi neçə olacaq? 18 çıxırsın. 9. Bərabərdir 9. Amma bunu bir qayda kimi diyyətdə saxlayın. 2 insan arasındakı yaş fərqi hal-hazırda neçəyə bərabərdirsə, neçə il sonra, neçə il əvvəl deməyin heç bir əhəmiyyəti yoxdur. Yenə onların yaşları fərqi eyni qalacaq. Çünki bax, indiki dövrdə Muradın 16 yaşı var idi. Qardaşının
7 yaşı var idi. Bunların arasında yaş farkı 9 idi. 2 il keçdi, yenə bunların arasındakı yaş farkı 9 yaş oldu. Yəni dəyişməli. D variantı doğru cavabımız. 21-ci sual. Qardaş öz bacısından 4 yaş böyükdür. Bacı qardaşın yaşına çatanda onların yaşları cəmi 38 olacaq. İndi bacının neçə yaşı var? Yazaq. Qardaş və bacı. Qardaş öz bacısından 4 yaş böyükdür. Bacının yaşı az x olsun. Qardaşın yaşı olacaq x üstə gələk 4. Bunların hal-hazırki yaşları. Deyir ki, bacı qardaşın yaşına çatanda. Bacı qardaşın yaşına çatmaq üçün bilir ki, bunların arasında yaş fərqi 4 yaş böyükdür. Deməli, 4 ildən sonra bacının yaşı olacaq qardaşın yaşı qədər. X üstə gələk 4. 4 ildən sonra qardaşın yaşı da 4 yaş artacaq. Olacaq x üstə gələk 8. Bax, bu 4 ildən sonra, yəni bacı qardaşın yaşına çatanda bunların yaşları cəmi 38 olacaq. Yəni x üstə gələk 8 ilə x üstə gələk 4 toplayırıq. Alınır 2 qız üstə gələk 12. Bərabərdir 38. Buradan alınır. 2 qız bərabərdir 38-dən 12 çıxırıq, edir 26-ya. X də bərabərdir 26-dan çıxırıq 2. 26-nı bölürük 2-yə, üzr istəyirəm 13. Bu 13 yaş X-nə işarələmişdi biz, bacının indiki yaşıdır. Deməli bacının hal-hazırda 13 yaşı var imiş. B variantı bizim doğru cavabımız. 22-ci sual. Qardaş bacıdan 4 yaş böyükdür. Qardaş 1 il əvvəl bacı isə 3 il sonra doğulsaydı, yaşca bacısından 2 dəfə böyük olardı. Qardaşın 2 il əvvəl neçə yaşı var idi? Yazaq, qardaş və bacı. Qardaş bacıdan 4 yaş böyükdür. Bacının yaşı olsun 2, qardaşın yaşı olacaq x üstə gələk 4. Deyir ki, qardaş 1 il əvvəl doğulsaydı, qardaş 1 il əvvəl doğulsa yaşı 1 yaş böyüyəcək. Yəni x üstə gələk 5. Bacı isə 3 il sonra doğulsaydı, bacının yaşı x-dir, 3 il sonra doğulsa yaşı 3 yaş kiçiləcək. Yəni olacaq x minus 3. Deyir ki, qardaş bacısından yaşca 2 dəfə böyük olardı. Yəni, qardaşın yaşı x üstə gələk 5 bərabərdir 2 vurulsun x minus 3. Buradan alınır x üstə gələk 5 bərabərdir 2 qız minus 6-ya. Buradan 2 qız minus 2 qız bərabərdir 5 üstə gələk 6. Buradan alınır x bərabərdir 11. Bu x bərabərdir 11 bacının indiki yaşıdır. Qardaşın yaşı neçə idi? X üstə gələk 4. Qardaşın yaşı 11 üstə gələk 4. Deməli, qardaşın indi 15 yaşı var. Amma bizdən indiki yaşını soruşmur. Bu deyir ki, qardaşın 2 il əvvəl neçə yaşı var idi? İndi 15 yaşı varsa, 2 il əvvəl 15 çıxar ki, 13 yaşı var imiş. Cavab C variantı. 23-cü sual. Atanın 31, oğlunun isə 3 yaşı var. Neçə il sonra ata oğlundan 5 dəfə böyük olar? Yazaq. Ata, oğul. Atanın 31, oğlunun 3. İndi bir neçə il zaman keçəcək ki, ata oğlundan 5 dəfə böyük olacaq. Neçə ildi bilmirik, ona görə x-nə işarə edirik. X ildən sonra atan olacaq 31 üstə gələk qız, oğlun olacaq 3 üstə gələk qız. Ata oğlundan 5 dəfə böyük olacaq. Yəni, 31 üstə gələk qız bərabərdir 5 vuraq 3 üstə gələk qız. Buradan alınır 31 üstə gələk qız. Bərabərdir 15 üstə gələk 5x. Buradan alınır 5x minus 2 bərabərdir 31 minus 15-ə. Alınır 4x bərabərdir 16-ya. X də bərabərdir 4-ə. Deməli 4 ildən sonra ata oğlundan 5 dəfə böyük olacaq. C variantı. 24-cü sual. Ana qızından 21 yaş böyükdür. 2 il sonra ana qızından 4 dəfə böyük olacaq. İndi ananın neçə yaşı var? Yazaq. Ana və qız.
Ana kızından 21 yaş büyüdü. Kızın yaşı olsun x, ananın yaşı olacak x üstelikle 21. 2 ildən sonra ananın yaşı olacak x üstelikle 23. Kızın da yaşı olacak x üstelikle 2. Ana kızından 4 dəfə böyüdüsə x üstelikle 23 bərabərdir 4 fıra x plus 2. Burada ne alınır? X üstelikle 23 bərabər 4x plus 8'ə. Buradan da 4x minus 2 bərabər 23 çıxırsan 8. Alınır 3x bərabərdir 15. X də bərabərdir 5'ə. Deməli, kızın 5 yaşı var x ilə işarə eləmişdik. Bəs ananın neçə yaşı var? Ana kızından 21 yaş böyük idi. Yəni 5 üstə gələk 21 bərabərdir 26'ya. Cavab Y variantı. Deməli, ananın indi 26 yaşı var. Əziz müəllimlər, bununla da yaş məsələlərinə aid növbəti video dərsimizin sonuna gəldik. Sonda kanala abunə olub videoları bəyənməyi unutmayın. Sağ olun, salamat qalın. Növbəti video dərslərdə görüşənə qədər.